Gülüstan, neye bakırsan orada? Ha, bakım resmine yaxşı, videosudur, ha? Ha, demiştim maniken edeceğim. Elə yaxşı ki o uşaq elə o sığınacaqdadır ki. Bəli. Sən onu maniken eləsən. Niye maniken? Gəl burada otur görüm. Gəl bura. Amir bəy, mən bayaq dedim axı. O uşaq qalıb orada yerində sakin. Təhsilini alsın. Dövlət ona sahib çıxıb orada. Doğrudan. Mən çox falçıyam da. Falçısa? Psixologlar falçı olurlar. Aha, Ayda xanım deyir, psixologlar falçı olur. Aha. Əlbət, psixolog odur ki, mənə hələ də ona anlatıyor bir şeyler. Aha, əslində mən? Xanımdır da, eləyir ki, mən onun kursuna gedim. Parasını ödeyim, kursuna gedim. Mütləq. Bilmədiklərimi öyrəndim. Bax, mən bayaq deyirdim bir aya belə, bir saatin içində dillərini dəyişdirdilər. Bax, bunlar belədir bu psixologlar. Mən Fatiməyi öyle böyüttüm. Öğretmenine de dedi ki, anne sen çok elbise alıyorsun. Buradan onun babası vardı, Mustafa Çatal. Mustafa Çatal əməkli olduqdan sonra Fatimə çok stresli yaşadı yurtta. Siz neçə yaşınızda ailə qurmusunuz? 13,5 yaşında. Yox, siz neçə yaşınızda ailə qurmusunuz? Fatıma gec dünyaya gəlir, 45'de yani. Neçə yaşın var şimdi be? 45 anda. İndi neçə yaşın var? Ərəblər Trabzon'a gəliyorlar, hep Ərəbcə konuşuyorum. Xəmsə, xəmsiyin, 55. Ərəbcə konuşma, bizim Mahir Ərəb dili bilmir. 55 yaşım. Qulaq as, neçə yaşın var 55. İndi? Şu anda 55 yaşım oldu. Şu anda 55 yaşım var. 67 Trabzon spor sənəsiyəm. Mənim sənəm Trabzon'da alqışlanıyor. Hər tərəfə yazıyor, 67 Zəfər. Hoş geldin. Yaxşı, aydındır. Qoşlar zəng, otur Gülüsa, keç yerinə yaxşı. Layla xanım hazırlasın. İstənilən halda Aytan xanımla bir söhbət eləyək. Psixoloqu daha yaxşı başa düşər. Ona görə də biz çox istəyərdik ki, Gülüstan xanım, Gülüstan, bəlkə biz aydın, sənə qədər bu qədər. Zəng qoşlanda söz verəcəm. Aytan xanım bir yekunlaşdırsın bu məsələ ilə bağlı. Gedək Gülüstan xanımla. Gülüstan xanım biraz məni dinləsin. Qulaq dinləsin, bir balaca məni dinləsin, geri dönək. Olar mı? Bəlkə siz gedib söhbət eləyəsiniz. Bir yerdə siz məni dinləyin. Mənim sizə ehtiyacım var. Və bizə yazırlar ki, o xanımla Amil bəy çəkmişdi. Sakit ol, mesajlara baxıram Gülüstan. Və bağlayayım mikrofonları. Və bildirirlər ki, o vaxtı çəkmişdiniz. Bəs mən veriliş başlayan kimi, görən kimi bildim. Mən çağırmamışam onu yenidən. Və bir daha deyirəm ki, onun işi dönəmində bir Space Televiziyasının adından bizdən məktub istədilər. Verəcəkdik, bir də gördüm bir həftə sonra Gülüstan yenə mənə Türkiyədən zəng edir, başqa adamlara nömrələri verir, bir də, iki də, üç də bilmirdi, zəng edirdi açıq deyək bizim o qaynar xətlərimizə, öz nömrələrimizə. Ona görə də bu iş yarımçıq qalmışdı. İndi Gülüstan Azərbaycana gəlib və indi yenə də eyni iddia ilə bura gəlib. Mən əvvəldən də dedim, mən hörmətlə yanaşıram hər kəsin dilinə, hər kəsin dininə, bunu məni tanıyanlar bilir. Amma çox maraqlıdır ki, bizlər bir ay bir yerdə qalan kimi, fərqi yoxdur hansı ölkədə olsun. Qaydan kimi dilimizdə bax, bir saatin içində artıq Aytan xanım, gördünüz cümlə işlədəndə necə cümləyə işlətdi. Yəni bu reallıqdır, hələ bu bizim özümüzünkidir, təsəvvür edin. Ayrı bir verişə dəvət almışdım bir dəfə. Bir psixologumuz vardı orada. Demək ona buna iradə edir. Bütün çıxışları Türkiyə-Türkiyəsində. Axırda ona sual verdim ki, sən Azərbaycanlısın dedi, bədim, niyə Türkiyə-Türkiyəsində danışır? Burada hamı Azərbaycanı başa düşür. Xətin nədir, xoşu gəlməkdir. Bizim yəni düşmən yəni mənim, demir ya, ana dilimizdir bizim. Bəli, mənim fikrim Türkiyəsinə qarşı deyil. Mən biraz sadəcə olaraq, biz Azərbaycanlı olaraq bizim konstitusiyamızda da dövlət dilimiz kimi Azərbaycan dilidir. Bizim ölkə başçımızda tutub, bütün insanlarımız hamısı Azərbaycanda danışırlar. Ana dil. Ehtiyac. Bizdə yeganə ana dildir. Mən biraz əvvəl dedim ki, sakit ol, biraz əvvəl dedim ki, 1828-dən farsların əsarətində qalan Təbriz və ətrafı, Urmiya, Xoy, Ərdəbil və s. hələ də ana dillərini onlar unutmayıblar və onlar ana dillərində danışırlar. Təhsilləri yox, əlifbaları yox, universitetdə ana dili keçirilmir, məktəbdə keçirilmir. Ancaq fars dilində, amma get görsən Təbrizdə bir adam fars dilində danışarmı? Azərbaycanlılardan gedir söhbət. Yəni onu da unutmayın, ən azından doğrudan da doğransam da dilim, ana dilim ölən deyil, başqa dilə çönən deyil. Dilimizin qədrini bilək, bizə kim gəlirsə elə hər kəs istədiyi dildə danışır, bu öz işləridir. Bu isə mediadır, biz çalışmalıyıq ki, dilimizə hörmət edək. Bu bir mənalı olaraq bu cür olmalıdır.